Salam değerli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 19 aprel 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Allah orucunuzu qəbul eləsin. Artıq yarıdan keçmişik maşallah. Təpər tapın, bir şey qalmayıb. İnşallah gələn həftədən də Qədir gecəsi, əhyalar gəlir. Nəhayət ki, Ramazan bayramı gəlir. İnşallah hamısı qaydasına düşəcək, düzələcək. Əsas odur ki, sağlamlığımızı bərpa eləyək. Bəzən o ifrata varanda onun dini meyarlarını ortalığa gətirəndə deyirəm qardaş, hər şey qoy qırağa. Peyğəmbərimiz sadəcə deyib ki, oruç tutun ki, sağlam olun. Və salam. Heç o birisiləri qırağa qoyaq, dəla. Sağlam olursan, həkimlər də, dünya həkimləri, nə ki təkcə müsəlmanlar, bu orucun nə qədər xeyir olduğunu da deyiblər. Və hər gün bürcün altında, ilk şəh yerində, kanalımızda vaxtilə gedən Ramazana aid gözəl araşdırmaların nəticəsi olan bir video, süjet qoyuram. Müsahibə də var içində. Yəqin ki, baxırsınız, amma çox az baxılır. Görürəm, məsələn, heç 100 adam baxmayıb. 30 min adam görür, amma 100 nəfər ancaq baxır. Hər halda bu Ramazan raihəli, oruçluq auralı bir dönəmdən gərək məlumat da olaq, o mövzuda söhbətlərə qulaq asaq ki, biraz da rahatlanaq hər halda. Çünki belə statistika dəqiq olmasa da təxminən belədir ki, hər Azərbaycanda hər 10 oruç tutanın cəmi 3-ü ya 4-ü namaz qılır. Yəni 100 nəfərdən 30-u, yəni 70% sadəcə oruç tutur. Amma belə söhbətlər də bir ibadətdir, qulağa xoş gəlir, içimizdə o namazın verdiyi təmizlik qədər olmasa da təmizlik, paşlıq yaradır. Ona görə biz də əziyyət çəkib onu sizlər üçün hazırlamışıq ki, mənəvi aşılanma, mənəvi belə deyim, təmərküzləşmə baş versin ki, insanlar o içində olan o negativ fikirləri, negativ hissləri hamısını dəf edə bilsin. Bir daha Ramazan raihəli bu günlər hamınıza düşərli olsun, xeyirli olsun. Hər bir kəlmə, duanız, arzunuz qoy həyata keçsin, Allahın eşitdiyi məqama düşsün. Və keçək bürclərə, bundan da öncə deyim ki, bəyənməyi, abunə olmağı unutmayın və hər videomuzun, tək bu yox, hər videomuzun son 20 saniyəsinə baxmağı da unutmayın. Orada həmişə sürprizlər olur, təəssüf ki, çox az adam baxır. 19 apreldə Qoç bürcü. Eynəyimi taxım ki, sonra yaxşı görmürəm. Bu təqvimi təsadüflərlə başa vuracaqsınız. Gözləmədiyiniz adamlarla, ağlınıza gətirmədiyiniz xəbərlərlə rastlaşacaqsınız. Axşama doğru sürprizlər də mümkündür. Şəxsi büdcənizlə bağlı narahat olmayın. Buğa bürcü. Maliyyə problemləriniz olsa da bu işgüzarlığınızı azaltmayacaq. Hətta ola bilsin ki, saat 15-18 arası, yəni 3-dən 6-ya qədər olan müddətdə maraqlı və perspektivli iş təklifləri də alasınız. Özünüzü əvvəlcədən buna hazırlayın. Əkizlər bürcü. Ulduzlar kənar təsirlərdən uzaq olmağı, yalnız öz qərarlarınızla addım atmağı tövsiyə edir. Bugün spirtli içki içmək, qarğış və qeybət etmək, o cümlədən yalan vəd vermək olmaz. Nəzərə alın ki, həm də oruç tutduq, Ramazanda belə şeylər ümumiyyətlə bəyənilməyən işlərdir. Xərçəng bürcü. Hər mənada düşərli gündür. Rastlaşdığınız hər bir hadisə ürəyinizdən xəbər verəcək. Əlbəttə ki, bunun üçün özünüz də canfəşanlıq göstərməlisiniz. Sövdələşmələrdə də aktiv olun, xüsusən də işgüzar sövdələşmələrdə. Ümumiyyətlə, bu ərəfə işlə bağlı, fəaliyyətlə bağlı hamı üçün uğurludur. Yəni, şanslı bir dönəmdir, tarixi dönəmdir. Bürcündən nasıl olmayaraq, hər kəs bu istiqamətdə addım ata bilər. Bürcündən nasıl olanlar da öz metodları ilə addım ata bilərlər. Şir bürcü. Səhətinizin qayğısına qala bilsəniz, gün ərzində başqa narahatçılığınız olmayacaq. Nahardan sonra sevindirici xəbərlər və ya ürəyinizə olan təkliflər də alacağınıza şübhə eləməyin. Qız bürcü.
Ulduzlar xəbər verir ki, bu təqvim şəxsi işlərinizdə yeni mərhələnin baş qaldırmasına səbəb ola bilər. Bunun üçün müsahiblərinizə diqqətlə qulaq asmalı, düz seçim etməlisiniz, doğru seçim etməlisiniz. Tərəzi bürcü. O qədər də aktiv ərəfə deyil. İlk növbədə sağlıq durumunuza diqqət yetirin. Çünki ulduzlar sağlıq durumunuzun, səhhətinizin pasiv olduğunu göstərməkdədir. Yəni aşağı düşmək əmsalının göstərməkdədir. Ona görə bugün ancaq özünüzlə məşğul olun, riskdən uzaq olun, qeyri-adi hərəkətlərə yol verməyin. Yəni özünüzü, o enerjini toparlamaq üçün özünüzlə məşğul olsanız yaxşıdır. Əqrəb bürcü. Saat 16-ya qədər, yəni 4-ə qədər bütün vacib işlərinizi yekunlaşdırmağa çalışın. Həmin ərəfədə şəxsi işlərinizdə müsbət dönüş gözlənilir. Sonrakı müddətdə isə, yəni 4-dən sonrakı müddətdə isə daha çox istirahətə yer ayırın. Oxatan bürcü. Sizin üçün müəyyən mənada mistik gündür. Daxili sıxıntılarınızı və ruhi zəifliyinizi aradan qaldırmaq üçün müqəddəs ziyarətgahlarımıza, yaxud da ibadət evlərinə üz tutun. Bugün dini qaydaları pozmamağınız çox vacibdir. Oğlaq bürcü. Neçə vaxtdan bəri daxilinizdə mövcud olan gərginlik səngimədiyindən nahara qədərki ovqatınız aşağı səviyyədə ola bilər. Yəni, biraz onu xırdarayım, bir neçə nəfər yazır ki, çox qəliz danışırsınız. Yəni, daxilinizdə gərginlik var neçə vaxtdan bəri. O da azalmaq bilmir. Ona görə də gün ortaya qədər onlar bir daha beyninizdən keçirə bilərsiniz ki, gün ortaya qədər yenə də əhvalınız aşağı ola bilər o səbəbdən. Amma gün ortadan sonraki saatlarda hər şey müsbətə doğru dəyişəcək və ağlınıza gətirmədiyiniz sürprizlərin şahidi olacaqsınız. Hətta ola bilər ki, maddi durumunuzda da ilkin dirçəlişlər baş qaldırsın. Su tökən bürcü. Astroloji göstəricilər yalnız səfər və qonaqlıqlar üçün səmərəli vaxt olduğunu bəyan edir. Digər məsələlərdə, xüsusən də fəaliyyət zəminində isə proseslər o qədər də uğurlu olmayacaq. Balıqlar bürcü. Kifayət qədər xoş məqamlar yaşayacaqsınız. Bir tərəfdən yeni işgüzar əlaqələr, digər tərəfdən isə ətrafınızdakıların sizə bəraət qazandırması ovqatınızı yüksəldəcək. O, müəllim dərsin sonunda eynəyini çıxardıb, adi gözlə, iki gözlə danışdığı kimi mən də burada söhbətimi tamamlayıram. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, paylaşmağı, bəyənməyi, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.